Salam, xəbərlərə baxırsınız. Həbsdə olan bloger Mehman Hüseynovun cəza müddəti başa çatıb. O, bugün azadlığa buraxılıb və ilk olaraq mərhum jurnalist Monitor jurnalının baş redaktoru Elmar Hüseynovun məzarını ziyarət edib. Həbsdə olan bloger Mehman Hüseynovun cəza müddəti başa çatıb. Penitensiyar xidmətin 14 saylı cəza çəkmə müəssisəsində saxlanılan Mehman Hüseynov bugün cəza çəkdiyi müəssisədən evə buraxılıb. Mehman Hüseynov ilk olaraq mərhum jurnalist Elmar Hüseynovun qəbrini ziyarət edib. Xatırladaq ki, Mehman Hüseynov 2017-ci ilin martın 3-də həbs edilib. O, Suraxanı rayon məhkəməsinin qərarı ilə 2 il müddətinə azadlıqdan məhrum edilmişdi. İlkin, mən təzəli 2-3 saat azadlıqdan çıxmışam. Düşünürəm ki, hal-hazırdakı məqamda mən müsahibə verməyim düzgün deyil. Çünki 2 ay ərzində mənim nə telefona çıxışım var idi, nə mətbuata çıxışım var idi. Mən ancaq Azərbaycan televiziyalarına baxdım və Azərbaycan televiziyalarını yaxşı bildiyim üçün, yəni nəyə qadir olduqları o səviyyəsini bildiyim üçün, yəni mənim üçün vaxt lazımdır ki, 1-2 gün ərzində, bu 2 ay ərzində nələr baş verib, nələr mənim haqqımda yazılıb, kimlər nə yazıb, onları araşdırıb, analiz eləyim, ondan sonra geniş müsahibə veriləcək. Sizin azlığınızla bağlı, yəni hökumət bir mənalı şəkildə bildirir ki, azlıq elan etməyibsə. Bu barədə birinci gün mətbuat konfransında açıqlama veriləcək. Hansısa qüvvələr məni Qarabağ Komitəsindən uzaqlaşdırmaq istəyir. Bu sözləri Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı son günlər onun Qarabağ Komitəsinin iclaslarında iştirak etməməsi haqda açıqlama verərkən deyib. Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağının Qarabağ Komitəsinin Klassik Xalq Cəbhəsi Partiyasının qərargahında keçirilən son 2 iclasında iştirak etməməsi diqqətdən yayınmayıb. Məlumata görə, Qarabağ Azadlıq Təşkilatının sədrinin iclaslarda iştirak etməməsi səbəbsiz deyil. Məlumatda qeyd olunur ki, Akif Nağı iclasların partiya qərargahlarında keçiriləcəyi təqdirdə orada iştirak etməyəcəyini bəyan edib. Qarabağ Azadlıq Təşkilatının sədrinin qərarının Qarabağ Komitəsinin idarə heyəti üzvlərinin ürəyincə olmadığı bildirilir. Qarabağ Komitəsinin təsisçilərinin komitənin Akif Nağı üzərindən hakimiyyətə daha yaxın göründüyünü düşündükləri iddiası da var. Bu səbəbdən hətta idarə heyəti üzvlərinin Akif Nağını bir neçə iclasdan sonra səs vermə yolu ilə komitədən uzaqlaşdıracaqları bildirilir. Akif Nağı bu məsələyə münasibət bildirərkən bunlara deyib, stat. Komitənin iclasları Qarabağ Azadlıq Təşkilatının ofisində keçirilirdi. Əvvəldən komitə yaradılandı demişdim ki, komitənin üzərinə hər hansı bir partiyanın möhürü düşməməlidir. Çünki iclaslar hansısa bir partiyanın qərargahında keçirilən kimi onun adına bağlanacaqdır. İclaslar nisbətən neytral yaxud Qarabağ adına olan bir yerdə keçirilməlidir. Buna uyğun da Qarabağ Azadlıq Təşkilatının ofisində iclaslar keçirilirdi. Amma son 2 iclas Klassik Xalq Cəbhəsi Partiyasının qərargahında oldu və buna da mane olmadım. Komitə üzvləri ilə görüş olub və mövqeyimi bir daha bildirmişəm. Söhbət burada Klassik Xalq Cəbhəsi partiyasından getmir. Bu, ümumi işimizə ziyan vurur. Bir partiyanın qərargahında iclas olursa, başqa bir partiya iştirak etməyə bilər. Bu da komitənin genişlənməsinə də mane ola bilər. Partiya qərargahlarında keçirilən toplantılara qatılmayacam. Amma bu, komitədən çıxmaq deyil, istifa verməmişəm. Komitənin üzvü olaraq qalıram, deyə Akif Nağ bildirib. KVN Paniz Baku Teatrının rəhbəri əməkdar artist Tahir Manov Azərbaycan Prezidenti İlham Əliyevin mədəniyyət işçiləri ilə görüşü zamanı teatrlarına qoyulan qadağalar haqqında məlumat verib və Prezidentdən məsələnin həlli üçün kömək istəyib. Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın bir qrup mədəniyyət xadimi ilə görüşündə əməkdar artist Tahir İmanov bildirib ki, özəl kanalların onlara qoyduğu qadağa olmasaydı fəaliyyətlərini daha da genişləndirə bilərdilər. Tahir İmanov bildirib ki, onlar sponsorluqla bağlı bir neçə biznesmenə, tanınmış iş adamlarına müraciət ediblər. Hamı bir nəfər kimi deyir ki, qadağalarınız olmasaydı kömək edərdik. Tahir İmanov ölkə başçısından xahiş edib ki, bu qadağanın götürülməsində onlara kömək etsin. Görüşündəki yekun nitqində Prezident İlham Əliyev Tahir İmanovun söylədiklərinə reaksiya verib. Mən bilmirəm, mən soruşdum Əbülfəz Qarayevdən, kim qadağa qoyub sizə? Sizə heç kim qadağa qoya bilməz. Hər kim qoyub qadağa deyilən bu qadağanı biz aradan götürək. Özəl telekanallar qoyub qadağa. Özəl telekanallar. Hesab edirəm ki, onlar səhv eləyiblər və onlara da məsləhət görürəm, tövsiyə edirəm ki, əgər bu qadağa doğrudan da varsa, bu tamamilə götürülməlidir və sizin kimi istedadlı
insanlar üçün hesab edirəm ki, bütün televiziya kanalları açıq olmalıdır. Təşəkkür edirəm. Mən şadam ki, bu məsələni sən qaldırmısan, çünki burada görünür ki, hansısa anlaşılmazlıq olub. Yəni, dövlət xətti ilə sizə heç bir qadağa qoyula bilməz. Sizi mən artıq 20 ildən çoxdur ki, tanıyıram və əvvəlki illərdə yaxşı təmaslarımız olubdur. Bu gün də sizin fəaliyyətinizi izləyirəm, mənə müntəzəm olaraq məlumat verilir gördüyünüz işlərlə. Şadam ki, siz öz fəaliyyət dairəsini genişləndirirsiniz, siz çox istedadlı insanlarsınız və Azərbaycan xalqı sizi çox sevir. Belarus prezidenti Aleksandr Lukaşenko kütləvi informasiya vasitələri ilə görüşündə Belarus və Azərbaycan əlaqələrini şərh edərkən deyib ki, biz sanksiya altında olanda Azərbaycan Belarus üçün döyüşürdü. Belarus prezidenti Aleksandr Lukaşenko əmindir ki, şəxsi münasibətlər dövlətlərarası münasibətlərə təsir edir. Bu barədə Lukaşenko kütləvi informasiya vasitələri nümayəndələri ilə böyük söhbət zamanı Belarus və Azərbaycan əlaqələrini şərh edərkən danışıb. Stat. Mən azərbaycanlıların belaruslara münasibətini bilirəm. Daha yaxşıları bizə lazım deyil. Onlar bizə qardaş kimi yanaşır. Bu, müsəlman ölkəsinin xristiyan ölkələrinin münasibətinin nümunəsidir. İlham Əliyevin mənə yaxud mənim ona bir zəngim və bütün məsələlər həll olunur. Lukaşenko Belarusun sanksiya altına düşdüyü zamanlar Azərbaycan liderinin göstərdiyi prinsipial mövqeyə görə də ona minnətdarlığını bildirib. Eldar Əzizov Bakıda mer seçkilərinin keçirilməsi ilə bağlı təklifə reaksiya verib. O deyib ki, bütün ehtiyatlardan yaxşı istifadə edilərsə, hazırki strukturdan da nəticə əldə etmək olar. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov Bakıda və digər böyük şəhərlərdə mer seçkilərinin keçirilməsi ilə bağlı təkliflərə münasibət bildirib. Eldar Əzizov hazırki strukturun daha səmərəli fəaliyyət göstərdiyini bildirib. Onun sözlərinə görə bu məsələ Bakı Şəhər İcra Hakimiyyətinin səlahiyyətində olan məsələ deyil. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı vəzifəsinə təyinat qanunvericiliklə tənzimlənir. Konstitusiyaya görə Bakı Şəhər İcra Hakimiyyətinin başçısı prezidentin səlahiyyətli nümayəndəsi kimi çıxış edir. Bu bir instituttur. Meriya isə başqa bir instituttur. Hərəsinin öz üstünlüyü var. Hər iki strukturun zəif yerləri də var. Hesab edirəm ki, hazırki struktur daha səmərəli işləyir. Bütün ehtiyatlardan yaxşı istifadə edilərsə, nəticə əldə etmək olar. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.